بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، bugünkü mövzumuz insanın öz əməlinə görə dünyanı istəməsidir. Yəni, öz əməlinə görə, etdiyi əmələ görə dünyanı istəyir və bunun şirk olması barəsindədir. Bu fəsil zahirdə elə görünür ki, ondan öncəki fəsillə eynidir. Çünki əvvəlki fəsildə də söhbət riyadan gedirdi. Riyada da insan, zahirən belə götürsək, öz əməlində dünya istəyir, özünü insanlara göstərmək istəyir. Bu fəsildə isə xüsusiləşdirir ki, öz əməlində, etdiyi əməldə dünyanı qəsd edir. Zahirdə bir-birinə oxşayır. Lakin əslinə qalsa, bunların heç bir oxşarlığı yoxdur. Birinci fəsil, riya, ona aiddir ki, o, öz ibadətində maddi bir şey istəmir. Özünü sadəcə olaraq insanlara göstərmək istəyir. Lakin bu fəsildə isə onu göstərir ki, öz etdiyi ibadəti ilə dünya malı istəyir. Maddi bir şey istəyir, bir maddi. Məsələn, misal göstərmək olar buna. Müəzzindir, azan verir maaş üçün. Maaşa görə ki, bu maaş alacaqdır. Maaşı verməyəndə azanı kəsir. Allah rızası üçün etmir bunu. Lakin Allah rızası üçün edərsə və əlavə də ona pul verərlərsə, artıq bu dünya malı istəmir. Və ya ibadətində məsələn, elm öyrənir vəzifə üçün bu dünyada hansı bir vəzifəyə çatsın. Və ya diplom almaq üçün gedir Ərəb ölkəsində məsələn, dini universitetdə şəriət elmi öyrənir ki, nədir? Bu diplom alsın ki, gəlib haradasa işləyə bilsin. Diplom üçün öyrənir. Allah rızası üçün öyrənmir. Və ya Allaha ibadət edir ki, Allah subhanətə alə onu sağlam etsin. Sağlamlıqdır. Namaz məsələn qılır ki, namaz sağlamlıqdır. Və bu cür şeylər. Bu, öz əməlində dünyanı istəyir. Bugünkü mövzu demək olar ki, o barədə olacaqdır. Müəllif bu barədə ayə gətirib. Hud surəsinin 15-16 ayəsidir. Allah subhanahu ve taala buyurur ki: "Men kana yuridul hayata dunya ve zinataha nuwaffi ileyhim a'maluhum fiha." Kim bu dünyanı və onun bərbəzəyini istəyərsə, onun bərbəzəyini istəyərsə, biz ona əməllərinin əvəzini ilə bu dünyada verərik. Ona əməllərinin əvəzini ilə bu dünyada verərik. Əməllərinin əvəzini dedikdə bu ayədə söhbət kafirlərdən gedir ki, Allah Subhanahu taala buyurur ki, kafirlərin əməllərinin əvəzini bu dünyada verəcəkdir. Axirətdə isə onların payı yoxdur. Allah Subhanahu taala Əhqaf surəsinin 20-ci ayəsində buyurur: "Ve yevme yuradullezine keferu alennari azhabtum طيباتكم في حياتكم الدنيا واستمتعتم بها." Allah Subhanahu taala buyurur ki, kafir olanlar cəhənnəm oduna göstəriləcəkləri gün deyiləcəkdir onlara. Kafirlər cəhənnəm oduna göstəriləcəkləri gün onlara deyiləcəkdir: "Siz dünya həyatınızda bütün nemətləri görüb daddınız və onlardan ləzzət aldınız. Bu gün isə yer üzündə nahaq yerə təkəbbür göstərdiyinizə və fasiqlərdən olduğunuza görə həqiqətən əzabla əzablanacaqsınız." Və bu ayə onu göstərir ki, kafirləri Allah subhanət alə bu dünyada verir, axirətdə isə heç nə vermir. Həmçin Allah subhanət alə buyurdu ki, bu dünyanın bərbəzəyini istəyərsə və başqa bir ayədə də Allah subhanət alə bu dünyanın bərbəzəyini göstərmişdir ki, nədir? Allah subhanət alə buyurur ki, "Zuyyinə linnəsi hubbu şəhəvəti minən nisəi."
والبنين والقناطير المقنطرة من الذهب والفضة والخيل المسومة والأنعام والحرث ذلك متاع الحياة الدنيا. Allah subhanahu wa ta'ala buyurur ki, qadınlar, uşaqlar, qızıl gümüş yığınları, yaxşı cins atlar, mal qara və əkin yerləri kimi nəfsin istədiyi şeylər insanlara gözəl göstərildi. Yəni, bu şeylər dünyanın bərbəzəyidir. Və kim bu şeylər üçün çalışarsa, Allah subhanahu wa ta'ala buyurur ki, nuvaffi ileyhim əmələhum fihə. Biz ona əməllərin əvəzini elə dünyada verərik. Sonra uca Allah buyurur ki, وَهُمْ ف۪يهَ لَا يُبْخَسُونَ Onların dünyadakı mükafatları isə əsla azaldılmaz. Yəni, layiqincə onlara mükafat verirlər. اُلَٰئِكَ لَيْسَ لَهُمْ فِي الْآخِرَةِ اِلَّا النَّارَ Onlar o kəslərdir ki, onların ahirətdə heç bir payı yoxdur. وَحَبِتَ مَا سَنَعُوا ف۪يهَ Və onların dünyada etdiyi əməllər puç oldu və batilu məkanu yəməlun və etdikləri əməllər də heçə çıxdı. Və bu ayə onu göstərir ki, kim dünya malı üçün nə isə bir əməl edərsə, Allah subhanahu taala onun əvəzini bu dünyada verər. Və onlar heç də bu etdiyi əməllərinin əvəzini azlıqla almazlar. Yəni, kamil alarlar və axirətdə isə onların heç bir payı yoxdur. Bütün əməlləri batil olur. Heç, bu ayə elə bayaq qeyd etdiyimiz Hud surəsinin 15-16-cı ayəsidir. Yəni, bu iki ayənin davamı idi. Və ona görə də Ömər radiyallahu anhu bir gün Peyğəmbər sallallahu aleyhi və səlləm görür ki, Peyğəmbər sallallahu aleyhi və səlləm uzanıb həsrin üstünə və həsirdən qalxdıqda görür ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin çiyninə həsir iz salıb. Yəni, o narahat yatırdı ki, həsir onun çiyninə iz salıb. Və Ömər radiyallahu ağlayır bunu ki, Peyğəmbər sallallahu aleyhi və səlləm gördü işte. Və Peyğəmbər sallallahu aleyhi və səlləm soruşur ki, ey Ömər, nə üçün ağlayırsan? Ömər radiyallahu deyir ki, ya Rasulullah, vaxtdir Kisra, Qeysar, yəni Fars patişahları, patişahlar, Rum imperiyası, bunun patişahlar gör necə nimət içində yaşayırlar. Keyf içində yaşayırlar. Sən buna daha layiqsən onlardan. Sən daha layiqsən, sən Allahın elçisisən. Daha layiqsən buna. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Uləikə qavmun uccilət ləhum tayyibətuhum. Onlar elə qövmlərdir ki, onların nimətləri tezləşdirib bu dünyada verilibdir. Allah subhanahu teala onların nimətini, etdiyi əməllərin nimətini bu dünyada veribdir. Yəni ki, ahirətdə isə onların heç bir payı yoxdur. Hədisi Buxari rəvayət etmişdir. Və sonra başqa bir bu ayəyə oxşar ayə Allah subhanahu teala İsra surəsinin 18-ci ayəsində buyurur ki, Mən kənə yuridil acilətə accəlnə ləhu fihə mə nəşəu limən nuridu. Kim fani dünyanı istərsə, dilədiyimiz şəxsə istədiyimiz neməti orada tezliklə verərik. Yəni, biz istədiyimiz şəxsə istədiyimiz neməti orada verərik. Əgər kim onu istəyərsə bu dünyada. Sonra buyurur ki, Sümmə cəalnə ləhu cəhənnəmə yəsləhə məzmumən mədhurə. Sonra isə ahirətdə cəhənnəmi ona məskən edərik. O cəhənnəmə qınanılmış və qovulmuş bir vəziyyətdə daxil olar. Yəni, Allahın rəhmətindən qovulmuş bir vəziyyətdə daxil olar. Baxın, bu dünyanı istəyir, Allah subhanətə alə bu dünyanı verir cəhənnəmə və ahirətdə isə cəhənnəmə vasil olur. Və bu ayədə bəzi faydalar var. Onlardan ən əsas fayda da odur ki, kim qeyd etdi ki, bu dünyanı istəyərsə, onun ahirətdə payı yoxdur. Və Şeyx Hüseymin də qeyd edir ki, o şəxslər var ki, Quran oxuyurlar ölü üçün. Quran oxuyurlar. Baxın, o hansı niyyətlə oxuyur bunu? Əlbəttə ki, dünya malı üçün oxuyur. Havayı oxuyar onu? Yox, xeyir. Dünya malı üçün oxuyur bunu. Və deməli, həmin şəxslərin ahirətdə heç bir payı yoxdur. Bu birinci fayda. İkinci fayda, əgər onu dünya malı üçün oxuyursa, o savab qazanırmı?
Əlbəttə ki, nə? Yox. Bəs onda hansı savabı ölü üçün bağışlayır o? Hansı savabı bağışlayır? Baxın, adi insan bunu fikirləşsə, çox yaxşı başa düşər. Deməli, o Quran oxumağın heç bir faydası yoxdur ölü üçün. Bu da ikinci fayda. Alimlər bu ayənin nazil olması barəsində ixtilaf ediblər ki, bu ayə kimlər barəsində nazil olub? Və bəziləri qeyd edirlər ki, bu ayə kafirlər barəsində nazil olub. Çünki elə kafirdir bu dünya malını istəyən. Mömin əslində qalsa, axirəti istəyir. Bəziləri də qeyd edirlər ki, bu ayə riyakarlar üçün nazil olubdur ki, onlar öz əməllərində dünyanı istəyirlər. Bəziləri də qeyd edirlər ki, o şəxslərə aiddir ki, bu, ümumiyyətlə, kim öz əməlində hər hansı bir mal istəyərsə, Allaha etdiyi ibadətdə dünya malını istəyərsə. Və əsas doğru rəy də, birinci rəydir ki, bu ayə kafirlərə aiddir ki, onlar etdikləri əməllərdə dünya üçün çalışırlar. Çünki Allah subhanətə alə buyurur ki, Ulaikə leysə ləhum fil əxirəti illənlər. Onlara axirətdə oddan başqa heç nə yoxdur. Oddan başqa heç nə yoxdur. Bu da kafirlərdir ki, onların yeri əbədi cəhənnəmdir. Yalnız oddur. Sonra müəllif başqa bir hədis rəvayət edir və bu hədisi Buxari rəvayət etmişdir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm hədisdə buyurur ki, Təisə abdu dinəri, təisə abdu dirhəmi, təisə abdu xamisati, təisə abdu xamiləti. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, dinarın qulu həlak oldu. Dinar. Dinar puldur. Dirhəmin qulu həlak oldu. Və sonra buyurur ki, gözəl geyimin qulu həlak oldu. Və sonra dördüncü şəxslər barəsində buyurur ki, yumşaq yataq, gözəl yataq, bunun sahibi həlak oldu. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, İn u'tiyə radiyə və in ləm yu'tə səxitə. Ona verildikdə bu şeylər Allah tərəfindən razı qalar. Sevinər ki, mənə verir Allah subhanət alə. Verilmədikdə isə qəzəblənər. Bax, bu insanlar barəsində Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, onlar həlak oldu. Bu dörd sinif insanlar. Verilmədikdə qəzəblənər. Deyər ki, nə üçün Allah filan kəsə verir, mənə vermir. Verildikdə isə, Allah subhanət ona nimət verdikdə isə razı qalar. Buna nankor vardır. Və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm hədisə davam edərək buyurur ki, Təisə və nitəkəsə və izə şikə fələn təqaşə. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, məhv olsun o şəxslər və onun işi düz gətirməsin, həmişə tərs gətirsin. Bu cür şəxslərin işi daima tərs gətirsin. Və onların hərfi mənəsi budur ki, onlara tikan batdıqda görüm onu çıxarda bilməsinlər. Yəni, əziyyətə düşdükdə, çətinliyə düşdükdə heç o çətinlikdən çıxa bilməsinlər heç. Və sonra Peyğəmbər s.ə.v yenə davam edərək buyurur ki, Tubə li abdin əxizi bi'inəni fərasihi fi səbilillahi əşəsə rəsuhu muqbərrətən qadəməhu. Saçı dağılmış və ayaqları toz torpaq içində öz atının üzəngisindən tutaraq Allah yolunda vuruşan qul nə gözəldir. Baxın, Peyğəmbər s.ə.v. birinci onun aşağı sifətlərini qeyd etdi. Toz torpaq içindədir, saçı dağılmışdır və öz atının üzəngisindən tutub Allah yolunda döyüşür. Və buyur ki, bu nə gözəl insandır. Birinci insanlara buyurdu ki, Peyğəmbər s.ə.v. nə pulun quludur. Pul üçün dünya malı fikirləşir. Bu cür şəxs isə artıq dünyanı fikirləşmir. Və sonra Peyğəmbər s.ə.v. buyurdu ki, İn kənə fil hirasəti, kənə fil hirasəti. Və in kənə fil səqati, kənə fil səqati. Bu cür şəxslər, Allah yolunda bu cür döyüşən şəxslər, əgər onları qoşunun arxasına qoysan, elə arxasında da durar. Yəni, layiqincə onu qoruyar. Önə qoysan,
ön tərəfdə getsin, önündə də durar elə layiqincə qoruyar. İnistəzənə ləm yüzən ləhu. Onun icazə istəsə kimdənsə, nəsə izn istəsə, heç ona izn də verilməz. Yəni, insanlar arasında adi bir şəxsdir. Heç insanlar ona, heç nə baxırlar ona. Nəyəsə bir izn istəsə ki, bunu icazə ola, insanlar heç ona izn verməz. Saymazlar onu. Və in şəfəə ləm yüşəfə. Əgər kiməsə yandasa şəfayətçi olmaz desə, ona da şəfayətçi olmazlar. Və yəni, buyurur ki, Peyğəmbər s.ə.v. gör necə adi insandır. Heç kim ona məhəl vermir. Lakin Allah yanında necə gözəl bəndədir. Peyğəmbər s.ə.v. buyurur. Və həqiqətən də Allah yolunda döyüş etmək, cihad etmək İslamın ən uca məqamıdır. Və bu yola da hər bir şəxs səbr edə bilmir. Hər bir şəxs bu yolda səbr edib dözə bilmir. Ona görə Peyğəmbər s.ə.v. xüsusən bu şəxsləri buyurdu. Bu şəxsləri o cür birinci qeyd etdi şəxslərlə müqayisə etdi. Bu hədisdə sanki insanları iki qismə böldü. Birinci qism insanlar o şəxslərdir ki, onların məqsədləri yalnız dünyadır, puldur, geyimdir, bu cür şeylərdir. İkinci sinif insanları isə buyurdu ki, onların məqsədi yalnız Allah üçündür. Allahın İslamını, dinini yaymaqdır. Yalnız Allah üçün onların məqsədi. Və ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm hədislərindən birində buyurur ki, Rəsul əmri əl-İsləmu. Bütün işlərin başında İslamdır. Yəni, hər şeydən öndə gedən İslamdır. Birinci İslam olmalıdır. Və amuduhu salatu və onun da dirəyi, əsası namazdır. Baxın, İslamın əsası namazdır. Deməli, namaz yoxsa, İslam yoxdur onda. Və sonra buyurdu ki, Peyğəmbər s.ə.v. Və zirvəti sənəmihi əl-cihədu. Onun ən uca məqamı isə cihaddır. Baxın, dağın ən uca yeri hamıya məlumdur. Kim çıxa bilər ora? Yəni, az bir qism insanlar ora çıxa bilərlər. Ona görə Peyğəmbər s.ə.v. bunu cihadı ən yüca zirvə adlandırdı. Çünki hər bir şəxs Allah yolunda səbr edib döyüşə bilmir. Bu hədisdə yenə bəzi faydalar var. Faydalardan biri də odur ki, Peyğəmbər s.ə.v. bu hədisdə insanları iki qismə böldü. Birinci qism insanlar o şəxslərdir ki, yalnız məqsədi dünyadır. İkinci qism insanlar isə məqsədi Allahdır. Ki, Allah ahirəti onların əvəzini versin. Və sonra faydalardan biri də odur ki, Peyğəmbər s.ə.v. birinci sinif insanlar üçün bəddua etdi. Dedi ki, görüm, onların işi həmişə tərs gətirsin. Yalnız məqsədi dünya olan şəxslərin. Bu fəsil barəsində bu qədər inşallah. Keçək ikinci fəslə. Bu fəsil də qısa bir fəsildir. Və bu fəslin adı belədir ki, Mən atəl uləmə əvəl umarə fi təhrimi mə əhəlləllahu və təhlili mə harraməhu və qəd ittəxəzəhum ərbəbən. Kim Allahın halal etdiyini haram etməkdə və haram etdiyini də halal etməkdə alimlərə və başçılara tabi olarsa, artıq onları özünə tanrı seçmiş olar. Kim, yenə qeyd edirəm, Allahın halal etdiyini haram etməkdə və haram etdiyini də halal etməkdə alimlərə və başçılara tabi olarsa, onları tanrı qəbul etmiş olar özünə. Və bu fəsli müəllif şərt qoydu şərti. Kim belə edərsə? Deməli, bu cür edənlərdir yalnız onları özlərinə tanrı qəbul edənlər. Çünki Peyğəmbər Allah Subhanahu taala Quran-ı Kərimdə buyurur ki: "Yə yuhəlləzinə əmənu atiyullah və atiyur rasulə və ulul əmri minkum." Ey iman gətirənlər, Allaha tabi olun, itaət edin, Peyğəmbərə itaət edin və özünüzdən olan ixtiyar sahiblərinə. Baxın, Allah subhanətə alə özünü dedikdə, dedi, itaət edin kəlməsini ifadə etdi. Peyğəmbəri dedikdə buyurdu ki, itaət edin.
İxtiyar sahiblərini isə dedikdə demədi itaət edin. Və dedi, və özünüzdən olan ixtiyar sahiblərinə. Və bu ayə onu göstərir ki, Allahın bütün dediklərinə itaət etmək vacibdir. Həmsinin Peyğəmbər sallallahu aleyhi və səlləm bütün dediklərinə itaət etmək vacibdir. İxtiyar sahiblərinin isə, yəni alimlərin, başçıların, bu cür şəxslərə isə yalnız Allaha itaət olunan şeylərdə itaət etmək vacibdir. Asi olunan şeylərdə isə itaət olunmur. Ona görə Allah subhanət hali burada itaət sözünü qeyd demədi. Bu ayə Nisə surəsinin 59-cu ayəsidir. Bu fəsildə müəllif İbn Abbasdan rəvayət gətirir, İbn Abbasın sözünü gətirir. İbn Abbas radiyallahu anhu sahabələ buyurur ki, Yuşiku ən tənzil aleykum hicaratun minəs-səmai. Qorxuram ki, sizin başınıza göydən daş yaxsın. Qorxuram ki, sizin başınıza göydən daş yaxsın. Əqulu qalə Rasulullah sallallahu aleyhi ve sellem və təquluna qalə Əbu Bəkir və Umar. Mən deyirəm ki, Peyğəmbər sallallahu aleyhi ve sellem belə deyib. Siz isə deyirsiniz Əbu Bəkir, Ömər belə deyib. O vaxt sahabələr arasında ixtilaf düşür və bəzi sahabələr Ömərin və Əbu Bəkirin dediklərini götürürlər. İbn Abbas isə deyir ki, mən Peyğəmbər sallallahu aleyhi ve sellem dediyini deyirəm. Ki, Peyğəmbər sallallahu aleyhi ve sellem belə deyib. Və İbn Abbas deyir ki, qorxuram sizin üzərinizə daş yağar. Daş yağmaq da həqiqətdir. Çünki Allah subhanə teala bəzi qövmlərin üzərinə daş yağdırır. Fil surəsində baxsaq, bunu görərsiniz. Əbrahə öz dəstəsi ilə Kəbənin dağıtma gəldikdə Allah subhanə teala onların üzərinə əbabil quşlarının vasitəsilə daş yağdırdı göydən. Və həmçin Lut Peyğəmbərin qövmü onlarda fahişəlik o qədər artmışdı ki, Allah subhanə teala onların üzərinə daş yağdırdı. Lutun ailəsindən başqa. Əgər İbn Abbas bunu sahabələr üçün deyirsə, ki, sahabələr Peyğəmbər s.ə.v sözünü tərk edib, Əbu Bəkirin, Ömərin sözünü götürürlər. Baxın, ən Peyğəmbər s.ə.v sonra ən əfzəl insanlar Əbu Bəkir, Ömərdir. Əgər Peyğəmbər s.ə.v sözü dura-dura Əbu Bəkirin, Ömərin sözünü götürürlərsə, o vaxt qorxur ki, onların üzərinə daş yağar. Görün, adi insanlar olduqda onda necə? Əgər hər hansı bir şəxsə Peyğəmbər sallallahu aleyhi və səlləm sözü deyildikdə, o desə ki, mənim şeyxim belə deyir, mən filan kitabda belə görmüşəm, artıq onda necə olar? Görün, müsəlmanların, insanların vəziyyəti onda necə olar? Allah əlbəttə ki, onda onlara bəla göndərər. Əbu Bəkir, Ömər o şəxslər idi ki, Peyğəmbər sallallahu aleyhi və səlləm onlar barəsində görün nə demişdi? Buyurur ki, hədislərindən birində Müslim rəvayət edir. İn yuti'u Əbə Bəkr və Umar yurşidu. Əgər Əbu Bəkrə, Ömərə və tabi olsanız, doğru yola yönəlmiş olarsınız. Başqa bir hədisdə də buyurur ki, İqtədu billəzeynə min bə'di. Məndən sonra iki nəfərə tabi olun. Əbu Bəkr və Umar, Əbu Bəkrə və Ömərə. Bu hədisi də İmam Əhməd və başqaları rəvayət etmişdir. Həmçinin Peyğəmbər s.ə.v buyurur ki, Aleykum bi sünnəti və sünnətül xulafəyir rəşidin əl-mehdiyinə min bə'di. Özümdən sonra mənim sünnəmə və rəşidi xəlifələrimin sünnəsinə tabi olun. Yəni onların yolundan gedin. Təməssəku bihə və addu aleyhə bin nəvacizi. Ondan möhkəm yapışın, hətta arxa, ağzı dişlərinizlə yapışın. Möhkəm tutun onlardan. Baxın, Peyğəmbər s.ə.v bu cür şəxslər üçün belə hədislər demişdir. Əgər Peyğəmbər s.ə.v-in sözü ilə Əbu Bəkir Ömərin sözü qarşı-qarşıya gələrsə, Peyğəmbər s.ə.v sözü önə çəkilir. Ona görə əksər alimlər öz kitablarında yazmışlar ki, əgər mənim sözüm Peyğəmbər s.ə.v sözünə ziddirsə və ya hədis tapsaz ki, ziddir, onda mənim sözümü divara vurun, Peyğəmbər s.ə.v-in sözünü götürün. Sonra Əhməd ibn Həmbəl, rəhməhullah, onun sözünü gətirir müəllif. O buyurur ki, Acibtü li qovmin araful isnədə və sihhətəhu yəzhəbunə ilə rəyi Sufyan. Mən o şəxslərə təəccüb edirəm ki, onlar hədisin isnadını bilirlər və onun səhih olduğunu bilirlər.
Lakin hədisi götürmürlər, gedib Sufyanın sözünü götürürlər. Sufyan Seori, bu da böyük alimlərdəndir. Lakin görün, Əhməd ibn Həmbəl nə deyir? Mən o şəxslərə təəccüb edirəm ki, hədisin isnadını bilirlər ki, bu səhihdir isnadı. Hədisin özü də səhihdir. Bunu bilə-bilə, bunu tərk edib gedib, kimin? Sufyanın sözünü götürürlər. Baxın, deyir, Allah subhanətə alə belə deyir. وَلْيَحْذَرِ الَّذ۪ينَ يُخَالِفُونَ عَنْ أَمْرِهِ أَنْ تُس۪يبَهُمْ فِتْنَةٌ اَوْ يُس۪يبَهُمْ عَذَابٌ أَل۪يمٌ Allah subhanətə alə buyurur ki, onun əmrinə qarşı çıxanlar, yəni Peyğəmbər s.ə.v əmrinə qarşı çıxanlar başlarına bir fitnə gəlməsindən və ya şiddətli bir əzab gəlməsindən çəkinsinlər. Peyğəmbər s.ə.v əmrinə qarşı çıxanlar çəkinsinlər ki, onların başına bir fitnə gələr və ya onlara şiddətli bir əzab düşər ola bilər. Və Əhməd ibn Həmbəl bunu deyir. Əgər Peyğəmbər s.ə.v əmri sənə çatıbsa ki, Peyğəmbər s.ə.v bunu əmr edir və o əmri yerinə yetirmirlərsə, o qorxsun ki, onun başına fitnə gəlsin və ya şiddətli bir əzaba düşər olsun. Bu, Nur surəsinin 63-cü ayəsidir. Və sonra Əhməd ibn Həmbəl buyurur ki, Ətədri məl fitnətü, bilirsiniz, fitnə nədir? Və deyir ki, əl-fitnətü əş-şirku. Fitnə şirkdir. Və bunu demək istəyir ki, əgər Peyğəmbər s.ə.v əmrinə müxalif olarsa, qorxsunlar ki, şirkə girsinlər onlar. Şirk etmiş olarlar. Və ya onlara şiddətli bir əzab gələr. Və sonra müəllif Adi ibn Hatimin hədisini rəvayət edə buyurur ki, Adi ibn Hatim rəvayət edir ki, mən eşitdim ki, Peyğəmbər s.ə.v bir gün bu ayəni oxudu. İttəxəzü əhbərahum və ruhbənəhum ərbəbə min dunilləhi. Onlar, yəni nəsranilər, Allahı qoyub öz alimlərini və rahiblərini özlərinə tanrı qəbul etdilər. Vəl-Məsih ibn Məryəmə və Məryəm oğlu Məsihi özlərinə tanrı qəbul etdilər. Və Allah subhanətə yenə buyurur ki, وَمَا اُمِرُوا اِلَّا لِيَعْبُدُوا اِلَٰهًا وَاحِدًا Halbuki onlar bir tanrıya, bir ilaha ibadət olunmaları əmr olmuşdu onlara. La ilahe illa huwa, ondan başqa heç bir məbud yoxdur Allahdan başqa. Subhanahu amma yushrikun. Allah ona şərik qoşulanlardan parç və ucadır. Və Peyğəmbər sallallahu alayhi və sallam bu ayəni oxuduqdan sonra Adi ibn Hatim buyurur ki, bu ayəni oxuduqdan sonra bu Tövbə surəsinin 31-ci ayəsidir. Bu ayəni oxuduqdan sonra mən dedim ona, yəni Adi ibn Hatim, İnnə lesnə nə'buduhum, bizdir, onlara ibadət etmir axı. Yəni nəsranilər, axı onlara ibadət etmirlər alimlərə, öz rahiblərinə ibadət etmirlər axı. Və görün, Peyğəmbər s.ə.v nə dedi? Dedi ki, əleysə yuhərrimunə mə əhəlləllahu, fətuhərrimunəhu, məyər onlar Allahın halal etdiyini haram etmirlərmi? Yəni o rahiblər, və onların alimləri. Və siz də onu haram etmirsinizmi? Onlara itaat edib onu haram etmirsinizmi? Və yuhillunə mə hərramallah fətuhillunəhu və Allahın haram etdiyini onlar halal edirlər, siz də onu halal edirsiniz. Və o Adi ibn Hatim buruş, bəli, elədir. Və Peyğəmbər s.ə.v buruş, və tilkə ibadətuhum. Elə onların ibadətləri elə budur. Çünki Allahı qoyub onlara ibadət edirlər. Və bu hədisdə bəzi faydalar var. Faydalardan biri də odur ki, Peyğəmbər s.ə.v itayəti burada ibadət adlandırdı. Və həmçinin faydalardan biri də odur ki, Allaha asi olan işlərdə məxluqa itayət olunmur. Allaha olan ibadətlərdə məxluqa itayət etmək olar. Məsələn, valideyn uşağa əmr edir ki, namaz qıl. Əgər valideynə itaət etsən, tabi olsan, Allaha ibadət etmiş olursan, Allaha ibadət edirsən. Lakin valideyn əmr etsə ki, namaz qılma, oruz tutma, artıq bu asi işdə Allah valideynə tabi olsan, ona valideynə ibadət etmiş olursan. Həmsinin alimlərə və ya başçılara, şəriətə müxalif olan şeylərdə
itaət etmək onları özünə tanrı tutmaq deməkdir. Və sonra Şeyx Hüseynin burada alimlərə itaət edənləri və abaşlara itaət edən şəxsləri Allahın haram etdiyi şeylərdə, yəni Allahın haram etdiyi şeylərdə, yəni Allaha asi olan əməllərdə alimlərə və başlara itaət etmək edən insanları üç qismə böldü. Üç qismə. Birinci qism o şəxslərdir ki, onlar itaət edirlər, onların dedikləri ilə razıdırlar və onların dediklərini daha üstün tuturlar və Allahın hökmünü aşağı səviyyədə tuturlar. Birinci qism insanlar bu şəxslərdir. İtaət edir və itaət etdikdə ona itaət etdiyi əməli razılıqla qəbul edir, ürəkdən qəbul edir və onu daha üstün sayır və Allahın hökmünü heç nə sayır. Ona nifrət edir. Bu cür insanlar kafirdirlər. Və ikinci qism insanlar tabi olan o cür şəxslərə, alimlərə tabi olan insanlar o şəxslərdir ki, onlar Allahın hökmü ilə razıdırlar. Onu qəbul edirlər və onlar təsdiq edirlər ki, Allahın hökmü daha layiqdir və bütün insanların yaxşı olması üçün bu daha münasibdir. Lakin öz nəfsinə görə, öz ağlına görə şeytana uyur və həmin şəxslərə tabi olur. Allaha asi olmaq da həmin bəndələrə tabi olur. Məsələn, hər hansı bir vəzifə üçün və bu cür şəxslər isə kafir deyillər, bunlar fasiq adlanırlar. Adi günah edən insanlar kimi insanlarla bunun heç bir fərqi yoxdur. Yəni, asidirlər, fasiq adlanırlar. Üçüncü şəxs insanlar isə cahillikləri üzündən tabi olurlar onlara. Bilmirlər, elimsiz olaraq öz alimlərinə tabi olurlar. Bilmirlər ki, alimlər ona dedikləri haramdır, qadağan olan əməllərdir. Və elə fikirləşir ki, bu Allahın elə hökmü budur. Və bu sinif insanlar da öz-özlüyündə iki hissəyə bölünür. Birinci hissə o şəxslərdir ki, onlar haqqı öyrənə bilərlər. Onlar üçün haqqı öyrənmək mümkündür. Və öyrənmirlər, birbaşa həmin şəxslərə tabi olurlar. Və bunlar təqsirkar insanlar sayılır və günahkar insanlar sayılır. Etdiyi əməllərə görə günah qazanmış olurlar. Çünki Allah Subhanahu taala əmr edir ki, bilmədikdə elm əhlindən soruşun. Və soruşmur, birbaşa tabi olur körşəqana. İkinci isim şəxslər isə onlardır ki, onlar ümumiyyətlə öyrənmək imkanı yoxdur. Elə bir alim də yoxdur ki, ondan öyrənsinlər ki, bu işdə tabi olmaq olar ya yox. Və bunlar da günahkar sayılmırlar. Çünki bilmədən və öyrənmək imkanı olmadan tabi olurlar. Və Şeyx Hüseymin sual verir ki, bəs nə üçün ikinci sinif insanları biz təkvir etmirik? Yəni, Allahın hökmü ilə razıdırlar, lakin öz ağlarına uyaraq tabi olmurlar. Və buyurur ki, əgər belə olsaydı, onda görə bütün günah edən şəxsləri kafir sayardıq, xırda günah edənləri. Və hədisdə olan faydalardan biri odur ki, insanlar üç sinifə böldü burada ki, hansı sinif insanlardır. Və sonra Şeyx Hüseymin başqa bir, hansı ki, indiki devirdə çox yayılıbdır, faydalı olan bir məsələni qeyd edir və bu da Allahın hökmü ilə hökm vermək barəsindədir. Allahın hökmü ilə, yəni Allahdan qeyrisinin hökmü ilə hökm vermək olar ya yox bu barədə. Və bu cür hökm verənlər barəsində. Və bu barədə üç dənə ayə var. Allah Subhanahu taala buyurur ki: "وَمَن لَّمْ يَحْكُم بِمَا أَنزَلَ اللَّهُ فَأُولَٰئِكَ هُمُ الْكَافِرُونَ" Kim Allahın nazil etdiyi ilə hökm verməzsə, onlar kafirdirlər. Maide surəsinin 44-cü ayəsi. Sonra Maide surəsinin 45-ci ayəsində yenə Allah Subhanahu taala buyurur ki: "وَمَن لَّمْ يَحْكُم بِمَا أَنزَلَ اللَّهُ فَأُولَٰئِكَ هُمُ الْفَاسِقُونَ هُمُ الظَّالِمُونَ" Kim Allahın nazil etdiyi ilə hökm verməzsə, onlar zalimdirlər. Yenə Maide surəsinin 47-ci ayəsində
Allah Subhanahu taala buyurur ki: "Ve men lem yahkum bima enzelallahu fe ulaike humul fasikun." Kim Allahın nazil etdiyi ilə hökm verməzsə, onlar fasikdirlər. Və Şeyx Süleyman qeyd edir ki, burada Allah Subhanahu taala hökm verənləri 3 sinifə böldü. Və alimlər bu barədə ixtilaf edirlər. Bəzi alimlər deyirlər ki, elə bu 3 vəsf bir şəxsin vəsfidir. Yəni, kim hökm verməzsə Allahın hökmü ilə həm o kafirdir, həm fasiqdir, həm də zalimdir. Çünki Allah Subhanahu taala Quran-Kərimdə buyurur ki: "Vel kafirune humuz zalimun." Kafirlər elə zalimdirlər. Və fasiqlər barəsində də buyurur ki: "Əmməllezine fesequ fəməvəhumun nar." Fasiqlik edənlərə gəlincə onların yeri cəhənnəmdir. Yəni küfr edənlərə, inkar edənlərə gəlincə onların yeri cəhənnəmdir. Bu birinci sinif alimlər. Və ikinci qrup alimlər isə deyirlər ki, bu üç insanın hər ayrı-ayrılıqda hər bir insanın özü-özlüyündə özünün vəsfidir. Yəni, hökmə görə onun Allahın nazil etdiyi ilə hökm verib-verməməsinə görə insanlar üç sinifə bölünürlər. İnsanların özləri üç sinifə bölünürlər. Və əsas doğru rəy də elə budur və bunlara izahat verir Şeyx Hüseymin. Və qeyd edir ki, nə vaxt insan Allahın hökmü ilə hökm verməzsə, nə vaxt kafir olur? Və üç halda bu cür insanlar kafir sayılırlar. Əgər Allahın hökmündən qeyri hökmlə hökm verməyi caiz görərsə, artıq caiz görərsə, bunun ki caizdir, başqa şeylə hökm vermək, artıq bu halda bu kafir sayılır. Ümumi deyil, kafir sayılır. Çünki Allah Subhanahu taala buyurur ki: "Əfə hukməl cəhiliyyət yəbğun?" Siz cahiliyyə hökmünü istəyirsiniz. Cahiliyyə hökmü də İslamdan öncəki hökmlər idi. İkinci sinif insanlar isə kim Allahdan qeyrisinin hökmünü daha üstün sayarsa, daha üstün sayar ki, bu daha üstündür. Və bu sinif insanlar yenə kafir sayılır. Çünki Allah Subhanahu taala buyurur ki: "Vəmən əhsən min Allah hökmən liqovmin yuqinun." Yəqinliklə iman gətirən bir qövm üçün Allahdan daha yaxşı hökm verən kim ola bilər? Ən yaxşı hökm Allahın hökmüdür yəni. Yəni Allahdan qeyrisinin hökmünü daha üstün sayarsa, bu da kafirdir. Üçüncü Maidə surəsinin 50-ci ayəsi. Üçüncü sinif insanlar isə ikisini də eyni sayır. İkisi də eynidir. Allahın hökmü ilə Allahdan qeyrisinin hökmü eynidir. Bu cür şəxs bunlar da kafir sayır. Şeyx Hüseyin buyurur. Və hansılar zalim sayılır? Hansı şəxslər zalim sayılır? Yəni, ikinci ayə onlara tətbiq olunur. Və o şəxslər zalim sayılır ki, birinci, onlar etiqad edirlər ki, Allahın hökmü daha yaxşıdır. Və bütün insanlar üçün bunu tətbiq eləmək daha yaxşı olardı. Və bu vacibdir Allahın hökmü. Lakin, hökm verdiyi şəxsə ondan xoşu gəlmədiyi üçün, ona nifrət etdiyi üçün Allahın hökmü ilə hökm vermir. Məsələn, tutaq ki, iki nəfər gəlib onun yanına, mübahisə edirlər ki, Allahın hökmü ilə hökm versin. Birindən xoşu gəlmir, nifrət edir. Və bu, hökmü elə edir ki, nifrət etdiyi şəxs burada uduzur. Məsələn, tutaq ki, bir nəfər gəlib iddia edir ki, torpaq mənimdir. İkinci şəxs isə deyir ki, yox, mənimdir. Peyğəmbər s.ə.v. buyurur hədisdə: "Lau yu'tən nəsi bidə'vəhum, ləddə'a ricalun əmvalə qavmin və dimə'əhum." Əgər insanlara iddia etdiklərinə görə verilsəydi hər şey, onda deyir, bəzi kişilər deyir, insanların mallarını və qanlarını iddia edərdilər. Baxın, Peyğəmbər s.ə.v. nə deyir? Onda deyir, həm o deyir, birinin malını iddia edər ki, o mənimdir və qanını iddia edər. Onu öldürmək lazımdır. وَلَكِنَّ الْبَيِّنَةُ عَلَى الْمُدَّعَى Lakin iddia edən şəxs dəlil gətirir, sübut gətirir. وَالْيَمِينُ عَلَى مَنْ أَنْكَرَى Və kim ki, inkar edir, iddia edən deyil, o da and içir sadəcə olaraq.
Və əgər hər hansı bir şəxs bu cür hökmlə gələrsə, o qazının hökmünə və bu hökmün tətbiq eləməzsə, xoşu gəlmədiyi üçün, nifrət etdiyi üçün artıq bu həmin şəxsə, xoşu gəlmədiyi şəxsə zülm etmiş olur. Şeyx Hüseyin buyurur ki, zalim bu cür şəxslərdir. Allahın hökmü ilə hökm vermədi və zalim oldu. Və üçüncü sinif insanlar o insanlardır ki, öz nəfsinin istəklərinə uyaraq Allahın hökmü ilə vermir, Allahdan qeyrisinin hökmü ilə hökm verir. Lakin etiqad edir ki, Allahın hökmü daha layiqlidir. Etiqad edir ki, Allahın hökmü daha layiqlidir. Öz nəfsinə uyaraq, öz istəyinə uyaraq Allahın hökmü ilə hökm vermir. Və buna da misal gətirir ki, məsələn, tutaq ki, birinə rüşvət təklif olunur və rüşvəti götürür və məsələni rüşvət verən şəxsin xeyrinə həll edir. Uydu dünya malına. Öz nəfsinə, öz istəyinə uydu, pula uydu. Və bu cür şəxslər fasiqdir. Və öz qohumudur, ona Allahın hökmünü tətbiq etmir. Və bu öz ağlına, nəfsinə uydu, bu cür şəxslər fasiqdirlər. Lakin Şeyx Hüseyin qeyd edir ki, ola bilsin ki, bunların hamısında da üzürlü səbəblər də ola bilər. Nə üçün Allahın hökmü ilə hökm vermədi? Və qeyd edir ki, ümumiyyətlə təkfir etməkdə, kafir deməkdə bəzi insanlar tələsirlər və başlayırlar hər bir şəxsə kafir deməyə. Və düşünmürlər ki, Peyğəmbər s.ə.v. hədisi var. Əgər kim öz qardaşına kafir deyərsə, ya bir müsəlmanı kafir deyərsə, əgər o kafir olmazsa, o onun özünə qayıdır. Onda özü kafir olur. Və bilmirlər ki, onlar, o cür şəxslər bilmirlər ki, təkfirin, küfür deməyin şərtləri vardır, hökmləri vardır. Və fikirləşmirlər ki, kafir dedikdə kiməsə onun malı halal sayılır və qanı halal sayılır. Bu cür şeyləri düşünmədən birbaşa küfr hökmü verirlər. Və düşünmürlər ki, təkfirin ümumiyyətlə şərtləri vardır və ya ümumi və xüsusi hökmlər vardır. Və ümumi verildikdə onu xüsusi şəxsə necə tətbiq olunur? Bu cür şərtləri bilmədən, cahillikləri üzündən başlayırlar onu bunu təkvir etməyə. Və qeyd edir ki, ümumiyyətlə təkvir etmək üçün iki böyük şərt var. Birinci şərt odur ki, yəni küfür, kafir demək üçün hər hansı bir şəxsə, iki böyük şərt var. Birinci şərt odur ki, sübut olunsun ki, onun etdiyi əməl küfür əməlidir. Birinci şərt odur. Yəqinliklə bilərsən ki, onun etdiyi əməl küfür əməlidir. İkinci şərt odur ki, bunu xüsusi bir şəxsə tətbiq edəsən. Və xüsusi bir şəxsə tətbiq etmək üçün də 4 dənə şərt var. Baxın, görün necə şərtlər var. Bu cür şərtləri bilmədən başı ilə bir-birinə kafir deməyə. Şərtlər bunlardır. Birinci şərt o şərtdir ki, həddi buluğa çatmış şəxs olsun və ağlı başında olan şəxs olsun. Əgər uşaq küfür söz deyirsə, küfür edirsə və dəlidirsə, küfür edirsə, ona kafir deyilmir. Çünki həddi buluğa çatmayıb. Ağlı başında deyil. Və Peyğəmbər s.ə.v. hədislərində buyurur ki, 3 nəfər şəxsdən qələm qaldırılıb. Uşaqdır, həddi buluğa çatana qədər, yatandır, aylana qədər və dəlidir, ağlı başına gələnə qədər, ağlanarsa. Deməli, birinci şərt odur ki, xüsusi bir şəxsə tətbiq etmək üçün birinci şərt odur ki, bu, həddi buluğa çatmış və ağlı başında olan şəxs olsun. Əgər birinci şərt varsa, o biri şərtləri axtarırıq. İkinci, üçüncü və dördüncü şərtləri. Və ikinci şərt də odur ki, onun etdiyi küfür onun öz ixtiyarı ilə olsun. Öz ixtiyarı, özü istəyib edir bunu. Ya o, nə o məcbur olunsun buna, nə də təsadüfən çaşıb etməsin. Yəni,
O özü öz istəyi ilə bu küfrü etsin. Çünki Allah Subhanahu taala buyurur ki: "Men kefara billahi min ba'di imanihi illa men ukriha ve qalbuhu mutma'innun bil iman." Kim iman gətirdikdən sonra küfr edərsə, onu əzab gözləyir. İllə mən ukrihə və qalbuhu mutmainnun bil imən. O kəsdən başqa ki, o məcbur edilir ona, lakin qəlbi isə imanla doludur. Deməli, kim məcbur edilərsə, əgər bu öz ixtiyarla olmazsa, artıq ona kafir deyilmir. Məsələn, Ammar ibn Yasir məcbur olunur ona, o şirk qoşur Allaha, lakin Allah subhanətə bu ayəni nazil edir ki, qəlbində iman varsa, o artıq kafir sayılmır. Bu, Nəhl surəsinin 106-cı ayəsidir. Sonra üçüncü şərt, və yenə buna bir dənə dəlil var, məşhur hədisdir. Bir nəfər olur, öz dəvəsini itirir, minini itirir. Və fikirləşir ki, səhradır. Dəvə yoxdursa, bütün yemək içmək onun belindədir. Getdik söhbət salam, heç vaxt gedə bilməyəcək, ölümü, bunun öləcəkdir. Və uzanıb öz ölümünü gözləyir. Artıq heç vaxt gedə bilmək istəyir. Və bir də yatır, ayranda görür ki, dəvəsi başının üstündədir. Baxın, sevindiyindən gör nə deyir. Allaha dua edir ki, Allahumma, əntə abdi və ənə rabbukə. Ey Allahım, mən sənin Rəbbinəm, sənsə mənim qulumsan. Sevinir. Sevinib çaşır. Sevindiyindən çaşır. Və bu halda, yəni öz ixtiyarı olmadan elədi bunu. Buna kafir deyilmir. Bu ikinci şərt. Üçüncü şərt də odur ki, ona hüccət qaldırılsın. Ona çatdırılsın ki, bu əməl küfürdür. O bilsin onu, həqiqəti bilsin. Və bunun da dəlilləri var. Üçüncü şərtə də dəlil var. Allah Subhanahu taala Quran-ı Kerimdə buyurur ki, "Rusulə mübəşşirinə və munzirinə li'əllə yəkunə linnəs aləllahi hüccətun bə'dər rusuli." Biz peyğəmbərləri qorxudan və müjdə verən kimi göndərdik ki, daha insanlar üçün peyğəmbərlərdən sonra Allaha qarşı bir bəhanə yeri qalmasın. Bir bəhanə qalmasın ki, mənə çatmadı bu. Deməli, hüccət qaldırılmalıdır. Ona çatmalıdır ki, bu etdiyin əməl küfr əməldir. Əgər çatmayıbsa, onda buna kafir deyə bilmərik. Yəqinliklə bilsən ki, ona başa salınıbdır, onda deyə bilərsin. Əks halda isə yox. Və həmçinin başqa bir ayədə də bu Nisa surəsinin 165-ci ayəsidir. Və başqa bir ayədə də Allah Subhanahu taala buyurur ki, cəhənnəmə atıldıqca insanlar hamısından soruşulacaqdır. Sizə Allahın əzabı ilə qorxudan gəlməmişdimi? Onlar deyəcəklər ki, bəli, gəlmişdi. Deməli, gəldikdən sonra Allah Subhanahu taala onları cəhənnəmə atır. Allahın əzabı ilə qorxudan gəlməyibsə, onu başa salan olmayıbsa, o üzürlü sayılır. Sonra başqa bir dəlil buna yenə, yəni bu barədə çox dəlillər var. İbn Teymiyyə rahiməhullah, bu cür insanlar ən çox İbn Teymiyyədən dəlil gətirirlər. Lakin İbn Teymiyyə onların əksinə söz deyir və buyurur ki, "Mən kənə müminən billahi və rasulihi mutləqan, kim ümumiyyətlə Allaha və onun peyğəmbərinə iman gətirirsə, وَلَمْ يَبْلُغْهُ مِنَ الْعِلْمِ مَا يُبَيِّنْ لَهُ السَّوَابِ" və ona heç bir elm çatmayıbsa, bu haramdır, bu halaldır, yəni bu cür şeylər edərsə, فَإِنَّهُ لَا يُحْكَمُ بِكُفْرِهِ ona kafir hökmü verilmir. حَتَّى تَقُومَ عَلَيْهُ الْحُجَّةِ ta ona hüccət çatana qədər, çatdırılana qədər ona kafir hökmü verilmir. Yenə İbn-i Qeyyim rahiməhullah bu məcmul fətavə 12-ci cild 523-524-cü səhifə. Yenə İbn Qeyyim rahimehullah buyurur ki: "İnna Allah subhanahu wa taala la yu'azibu ahadan illa ba'da qiyamul hujjat alayhi." Allah subhanahu taala heç bir şəxsə ona hüccət çatdırmadan əzab vermir. Baxın, İbn Qeyyim də bunu deyir. Kəmə qala taala, necə ki Allah subhanahu taala Quran-ı Kərimdə buyurur. Və öncə qeyd etdiyimiz Nisa surəsinin 165-ci ayəsini xatırladır. Və bu da Tariqül Hicrətəyn kitabı səhifə 413-də.
Və baxın, deməli, üçüncü şərt. İndi keçək dördüncü şərtə. Əllə yəkunə mütəəvvülən. Və yozmasın bunu. Etdiyi əməli yozmasın. Ki, bu, mən bunu buna görə edirəm. Buna da misal gətirmək olar. Muaz ibn-i Cəbəli, radiyallahu anhu. Yəməndən gələndə, gəldikdə Peyğəmbər s.ə.v. yanına, Peyğəmbər s.ə.v. səcdə edir. Baxın, Muaz ibn-i Cəbəl, böyük sahabə, Peyğəmbər s.ə.v. səcdə edir. Küfr hökmü verən şəxslər bu cür görsə, dərhal deyəcək, ha, kafirdir bu. Allahdan qeyrisinə səcdə etdi. Lakin görün, Peyğəmbər s.ə.v. hikmətinə fikir verir. Peyğəmbər s.ə.v. soruşur bundan, nə üçün belə edirsən bunu? Və o cavab verir ki, mən Yəməndə olanda gördüm ki, onlar öz başçılarına səcdə edirlər, baş əyirlər. Mən də fikirləşdim, sən daha layiqsin, sən bütün bəşəriyyətin başçısın. Və mən də sənə ona görə səcdə etdim. Yəni, bu Muaz ibn Cəbəl bunu yozur belə. Elə başa düşüb. Ona görə Peyğəmbər s.ə.v. ona başa salır. Demir ki, sən kafirdirsən. Başa salır ki, əgər Allahdan qeyrisinə səcdə etmək olsaydı, mən əmr edərdim, qadınlara öz ərlərinə səcdə edərdilər. Baxın, öz qadınlar öz ərlərinə səcdə edərdilər. Lakin Allahdan qeyrisinə səcdə etmək düzgün deyildir. Və beləcə başa sarı Peyğəmbər s.ə.v. Bu da bu şərtlər hamısına dəlil var. Deməli, hər hansı bir xüsusi bir şəxsə küfr hökmü vermək üçün bu şərtlərin hamısı olmalıdır. Ki, buna hökm verəsən. Və həmsinin ümumi hökm verilir insana. Məsələn, bunu edən şəxs kafirdir. Bunu edən şəxs, məsələn, iman sahibidir. Bu edən inşallah. Subhanakallahumma bihamdik. Və əşhədü ən lə iləhə illə əntə əstəğfiruka və ətubu iləyk.